hanım Hadice salamullahi aleyha niye bu kadar değerli ve kıymetlidir? Deyirdi Hadice eyne mislu Hadice. Peygamber deyirdi Hadice kimi hanım var məgər? Hadice. Niye? Ne kadar imkanatı vardı bilirsiniz. Ne kadar. Ben okuyurdum, bugün okuyurdum hatta onun hakkında ki. Deyirlər minlerle dəvəsi var idi. 400'dən çox xidmətçi var idi. Peygamber ona ki elçi düşəndə, indi tarixdən daha bir neçə dənə baxış var, onunla işim yoxdur. Peygamber bu xanımı alanda, Peygamber özü fəqirdir, imkanatı yoxdur. Hətta deyirlər, mehriyyəsini xanım Xədicə öz mülkündən verir. Deyir, mən buna razıyam. Ondan sonra nə qədər mülkü var, gətirir, qoyur Peygamberin ixtiyarında, deyir, Peygamber, daha mənim deyil, sənindir. Özün bilərsən, hara məsləhət bilirsən, xəricdir. Çünki daha sən məndən yaxşı bilirsən ki, hara xəriclənməlidir. Bunlar asan həyat deyir, bunlar asan şeyler deyil, çətin bir şeydir. Naz neymətin içində böyüyən bir dənə xanım bir dönem gəlir çatır ki, bir dənə dərənin içində yaşamalıdır, dərənin. Mədinədə olanlar, Məkkədə olanlar o dərəni yeyib görüblər, mən şəxsən görmüşəm. Fikirləşirsən ki, bu oradan gəlib xanım o qədər imkanatın içindən gəlib bunun içində yaşayırmış ki, yemeği tapa bilmirdilər, yisinlər. Bu xanım gör nə qədər səy göstərib, gör nə qədər çalışıb. Xanım elə bir həddə idi ki, xanım Xədicə, deyirlər Məkkənin xanımları onu ilə oturmaqla fəxr edirdilər ki, biz Xədicə ilə oturmuşuq. İcazə alırdılar bir gün gəlib oturaq səninlə, amma bir hala gəlib çatmışdı ki, hamı ondan uzaqlaşmışdı. Bağışlayın bu ifadəyə görə, xanım Zəhra dünyaya gətirəndə heç bir qadın yaxın durmadı xanım Xədicə. Deyirdilər, niyə evləndin sən Peyğəmbərlə? Oradan bura düşmək asandır. Hardan hara? O boyda nüfuz gəldi düşdü hara. Ucalmaqdan çətindir. İnsan ucalandan sonra düşür aşağıya. O asan bir şey deyil. Ona dözdü xanım Xədicə. O qədər naz neymətin içərisində Peyğəmbər Hira mağarasında ibadət eləyəndə özü çıxardı, evdən yemək gətirərdi xanım Xədicə su gətirərdi. Hira mağarasına çıxardı, Peyğəmbərə yemək gətirərdi. Ora çıxanlardan soruşun xanım Xədicənin. Həmişə deyirlər ora çıxanlar hacılar deyir ki, xanım Xədicə sənin qeyrətifə qurban olum. Xanım Xədicə sənin vəfava qurban olum. Sən necə əziyyət çəkmirsən buradan ora çıxanayacaq? Bu səy və çalışmadır. İnsan səy və çalışmasın ortaya qoymaqla dəyər tapır və qiymətlənir. Və Allah qatında dəyərli olur. Amma buna rəğmən son anlardakı canın tapışırır xanım Xədicə, çağırır Peyğəmbər. Peyğəmbər vəsiyyətimi eləmək istəyirəm. Deyir, buyur, ay Xədicə, eşidirəm səni. Deyir, Peyğəmbər, bəli Xədicə xanım, bağışla məni, mən sənə layiq olmadım. Deyir, Xədicə, bu nə sözlərdir deyirsən? Sən layiqli xanımsan. Sən nəyin var idi keçmirsən. Sən çox qiymətlisən və dəyərlisən. İkinci tapışırığı, tövsiyəsi bu olur. Deyir, Peyğəmbər səndən xahiş edirəm, deyir, buyur. Deyir, qızım Zəhra məndən sonraki yetim qalacaq, qərib qalacaq. Səndən xahiş edirəm, heç kəs mənim qızıma qışqırmasın. Səndən xahiş edirəm, heç kəs mənim qızıma acı bir söz deməsin. Peyğəmbər səndən xahiş edirəm, heç kəs mənim qızımı vurmasın. Vəsiyyət eləyir. Üçüncü vəsiyyəti eləyə bilmədi. Dedi, sənə deyə bilməyəcəm üçüncü sözümü. Dedi, niyə? Dedi, istəyirəm qızım gəlsin ona deyim. Bala gəlir, deyir. Xanım Zəhra gəldi. Gəldi, dedi, qızım, utanıram atava deyim, sən dinən. Anacan, nə deyim? Qızım, qorxuram qəbir gecəsindən. Qəbrin çətinliklərini eşitmişəm. Nə istəyirsən, anacan? Qızım, atandan sən xahiş elə, sən onun zəhrasısan. Sənin sözündən çıxmaz ki. Bir dənə dinən aton Zəhraya, aton Peyğəmbərə, dinən ona ki, o vəhiy nazil olanda onun əynindəki bir paltarı var idi, o paltarı mənə kəfən eləsin. Anacan, deyərəm, narahat olma. Sən yenə narahatsan ki?
Digərlər bunu deyirlər. Xanım Zəhra digərlər deyir atasına. Canın tapışırandan sonra dilə Həzrəti Cəbrail nazil olur xanım Xədicə üçün. Cəbrail gəlir və salam verir Peyğəmbərə. Buyurur Peyğəmbər, bu xanım ki bütün mülkünü, varını, hər şeyini verdi Allahın yolunda. Bir dənə də biz onun üçün kəfən göndərdiyi qeybdən. Daha bu hər şeyini verib. Dilə kəfənləyirlər. Dəfn olmamışdan qabaq o qəbrin içində Peyğəmbər düşür. Çox çətindir. Mən oxumuşam vallah qəbrin o ki yaxınlarımız qoyub gecəy bizi. O qəbrin anları çox çətindir. Hərdən namaz qılın, hədiyyə eləyin məsumlara, deyin nə olar bizi o anlarda tənha qoymayın. İmkanımız olsa qılın xanım Zəhraya hədiyyə eləyin, deyin Zəhracan, o anlarda bizi tənha qoymaya, biz orada cavab verə biləcəyi görəsən yoxsun. Mən sizlə işim olmasın, mən günahkar, mən də özümə deyirəm, Allah görürsən cavab verə biləcəm yoxsa yox. Valla təvazu eləmirəm, elə bilərsiniz təvazu eləyirəm. Allah şahiddir təvazu eləmirəm. Zəhra xan bir sükümdür. Quran-ı Kerimdə bir dənə ayə var. Allah buyurur həmən ayədə ki, Ya əyyətən nəfsül mutmainnə, irci'i ilə rabbiki raziyyətən mərziyyə. Deyir, insan, bəzi vaxtlar sən bir məqama çatırsan, nə məqamdır o? İnsan bir məqama çatır ki, Allahdan razı olur. Nə bəla gəlir, deyir Allah mənə xoşdur. Nə bəla gəlir, deyir xoşdur. İmam Hüseyni xatırının Kərbəlada dedi, rizəm bi qəzaik. Allahım, razıyam ama mən, narahat deyiləm heç birinə. İkinci məqam nədir? Mərziyyə məqamıdır. Mərziyyə nədir bilirsiniz? Mərziyyə o məqama deyirlər ki, Allah onu hansı halda görmək istəyir? Nəyi qadağa eləyib ondan qaçır? Nəyi buyurub elə onu icra edir? Ona deyirlər mərziyyə. Bundan da üstün məqam xanım Zəhradadır. Nədir o məqam? Peyğəmbər buyurur, İnnəllaha ləyəqzəb ləqəzəbi Fatimə və yağda lirdaha. Allah qəzəblənir xanım Zəhranın qəzəbiylə, Allah razı olar xanım Zəhranın razılığıylə. Kimdən xanım Zəhra razı olsa Allah razı. Xoşsun halınıza əgər bu gün xanım Zəhranın razılığını ala bilmişsiniz. Əgər bu an xanım Zəhra sizdən razıdır, demək Allah sizdən razıdır. Əgər sizdən Allah razıdır, əlfi qaldırıb nə istəsən bu an verər. Oturmasan elə bil Allahın huzurunda. Peyğəmbər özü Zəhra xanım içəri girəndə deyilə Peyğəmbər qalxar dayağa. Gedərdi bir neçə attım, sonra deyərdi qızım gəl otur, öz yerində oturdardı. Ondan sonra deyirlər öpərdi xanım Zəhranın alnından. Sonra deyirlər üzündən. Mən bir yerdə oxudum xanım Zəhranın əlindən öpüb Peyğəmbər. Biləyindən öpüb Peyğəmbər. Bu gün vallah çətin günlərdir. Bir dənə hədis deyim, zikri müsibət deyim sizə. Peyğəmbər buyurur, ya Səlman, innə ibnəti Fatimə, ay Səlman, mənim qızım Fatimə, mələ Allah qəlbəha və cəvarihəha, imanən və yəqinən ilə məşaşiha. Ay Səlman, ay Səlman, mənim qızım Zəhra, iman bütün vücudun bürüyüb. İman bütün vücudun bürüyüb mənim qızım Zəhra. Ümmü Sələməyə tapışırmışdı xanım Xədicədən sonra Peyğəmbər qızı Zəhranı. Dedi, qızım Zəhraya baxarsan, Ümmü Sələmə bilsən nə deyirdi? Ümmü Sələmə qayıtdı, dedi, and olsun Allaha, ay Peyğəmbər, bu qız məndən ədəblidir. Mənə tapışırmısan sən bunu, bu qız uşağı məndən ədəblidir. Zəhracan ədəbi və iffəti və biz qurban olaq. Çətin günlərdir əl-əl-əs-salamın. Əgər istəyirsinizsə, burada üzümüzü tutaq Mədiniyə tərəf. Bugün balaların ananın yanındadırlar. Balalar bilirlər çünki ana bir neçə gündən sonra dünyasını tapışıracaq. Çox çətindir, çox çətindir uşağı ananı itirmək. Valla. Uşaq qız olsun, oğlan olsun, az yaşında ananı itirmək çox çətindir. Mən dostlarımdan biri, onun bir bacısı dünyasını dəyişdi. Mən getmişdim yasına, uşağı, övladı ki var idi, 4 yaşında idi, 4 yaşında uşağı var idi. Məni də çağırmışdılar, demişdilər ki, səni də görmək istəyir. Valla, mən gəldim, uşaq ananı itirib, amma elə xəbəri yoxdur da, uşaqdır.
Vallahi ben geldim, diyandım, uşağa bakıram, kucağılıb öpmək istəyirəm, gördüm çox diyana bilmirəm. Uşağa hədiyyələr gətirirlər, oyuncaqlar gətirirlər, uşaq onu götürür qaça-qaça, amma görürsən o deyil, yəni ananın yerini heç doldura bilməz valla. Mən çox diyana bilmədim, Allah da şahiddir, çıxdım bayra və sanki o anlarda xanım Zəhranı xatırladım və İmam Hüseyni xatırladım ki, Həzrəti İmam Hüseyn necə ayrılıb xanım Zəhradan. Zəhra doğrudan da necə pərvanə kimi fırlanırdı Əli Salamın ətrafında. Əlican deyirdi, mən varam, ana rahat olma. Əlican kim səni tənha qoysa Zəhra var. Əlinin qollarını bağlayırlar. Əlinin qılıncı qınındadır, amma Əlinin qılıncı Zəhradır. Zirəhi Zəhradır. Səngəri Zəhradır. Fırlanır pərvanə kimi, deyir, Əli, narahat olma ya. Ki balasını əlindən tutub Həsənlə Hüseyni qapı-qapı döyür, Mədinənin qapılarını döyür, deyir, niyə Əlidən üst çevirmişsiniz? Adam qapını açsa görəsən xanım Zəhra, Həsən və Hüseyn, ilahi və Rəbbi, hərdən fikirləşirsən, niyə bu şəxsləri boş pes qaytarırlar? Amma qəbul eləmirlər ki, qəbul eləmirlər. Çox təəssüf, qoruyur, qapı da sındı. Qapını da vurdular, sındırdılar. Qolunu da vurdular, sındırdılar. İmam Sadiq əleyhissalama sual verirlər. Anon Zəhra nədən şəhid oldu? Nə ona təsir elədi? Niyə tez dünyasında eşdi? Biz nə cavab verdi? Məni bağışlayın. Seyidlər, sizdən xüsusi üzrxahlılıq edirəm. Hələ hamımızdan, hamımız xanım Zəhranın balasısınız. Cavab verdi İmam Sadiq. Dedi, anam Zəhranı bir zərbə var, o öldürdü. Dedilər, hansı zərbə? Deyir, o ki, vurdular möhkəm zərbə ilə, qılıncın qını ilə, anam Zəhranın qabırğasına, ondan sonra anam Zəhra dünyasını dəyişir, o ağrıdan sonra. Deyirlər, vurdular, mən bunu heç yanda danışmamışdım, birinci dəfə bunu danışıram. O sınan qabırğaya bir dəfə vurmadılar, ay Zəhranın aşıqları, bir neçə dəfə vurdular. Bir neçə dəfə vurandan sonra bir də onu gördülər, Zəhra əlini çağırmadı, atasına da səslənmədi. Dedi, ya Fizzə, ay Fizzə, çatdır özvü, balam Möhsün öldü. Balam Möhsün öldü. Ananı aparırlar dəfn eləməyə, axır sözlərimi yekunlaşdırdım. Ananı aparırlar dəfn eləməyə, İmam Əli gedir qabaqda, bir də görür bir uşaq arxadan səslənir. Atacan, atacan üzün çevirir görür İmam Hüseyin, bala nə olub, nə istəyirsən? Deyir, axırıncı dəfə anamla sağollaşım, vidalaşım, qoy yerə anamı. Ey vay Hüseyncan. Deyirlər, qorurlar xanım Zəhranı qoyandan sonra İmam Hüseyin atır özünü ananısının üstünə. İndi Əli ayırmaq istəyir, bala ayrılmır, bir təhər götürür Hüseyni götürəndən sonra çəkir qırağa görür bir qız uşağı attı özünü ananın üstünə. Baxır görür xanım Zeynəb, indi Zeynəbi götürür İmam Həsən, ilahi, nə çətin anlardır, Hüseynin Zəhradan ayrılan anlardır.